Azərbaycan Premier Ligasında 15-ci tur davam edir. Ev görüşlərini Tovuzda keçirən Kəpəz sabaha qəbul edib. Murad Musayevin yetirmələri iki erkən qolla maçın taleyini həll ediblər. Əvvəlcə 6-cı dəqiqədə Anatoli Nuriyev hesabı açıb, 15-ci dəqiqədə Yegor Xvalko avtogol müəllif olub. Beləliklə 2-0 hesablı qələbə qazanan Sabah xallarının sayını 19-a yüksəldib. Kəpəz isə 10 xalla sonuncu pillədə qalıb.